Bugün Zərdab rayonunun Çallı kəndinin sakinləri ilə polis arasında qarşı durma yaşanıb. Kəndin örüş sahələrinin bəzi kənd sakinlərinə, keçmiş icra başçısı Lütfəli Babayevə və bəzi kənar şəxslərə satılmasına etiraz edən kənd sakinləri, illərdir ki, bu torpaqların qaytarılmasını tələb etdikləri halda örüş sahələrinin geri verilmədiyini deyirlər. Son 3 gündə etiraz olaraq yüzlərlə sakin həmin örüş sahələrində öz malqarasını otarmağa başlayıb. Bugün isə kəndə gələn onlarla polis əməkdaşlarının 3 nəfəri saxladığı, 2 sakinin isə polis tərəfindən döyüldüyü bildirilir. 300 nəfərin mal örüşün 10 nəfər zəbt edib. Sabiq icra başçısı Lütfəli Babayev ayrı-ayrı adamlara satıb, örüşüb, baha pullara. 4 ildir cəmaat əlləşir, öz örüşünü azad edə bilmir. Nəhayət indi cəmaat qiriyyətə gəlib, öz örüşünü azad eləmək iqtidarına gəlib. Başqa yolumuz yoxdur. Üsyan yolu ilə, nümayiş yolu ilə, hər nəsə biz öz örüşümüzü bütlə azad eləməliyik. Çünki hamı bir-iki başmalı satmaq məcburiyyətində qalıb. Gəlib burada, polislər nə gəzir? Polislər də gəlib burada cəmaat haqqını tələb edəndə dominkalayırlar. Neçəsini apardılar gəlib? Nəfəri skoru çağırıb, apaçırmışıq xəstəxanaya. Neçəsini çağırıb? Bizim haqq səsimizi eşdən yoxdur. Adam oturun, adam oturun yanında. Səçin hamısın, səçin. Səçin. Hamısın, çəkin. Bir buna yaxşı yardım edin. Bugün gələn mövcəmdirlər valla. Boynun ardından mı? Bir de ben kesiyorum ben. Saxlanılanların azad edilməsi üçün kənddən yüzlərlə şəxs rayon mərkəzinə polis idarəsinin qarşısına gedib. Həmçinin kənd sakinləri bələdiyyə seçkilərinin də ləğvini və bələdiyyə üzvlərinin yenidən seçilməsini tələb edərək pozulan hüquqlarının bərpa olunmasını istəyirlər. Hamı bir nəfər üçün, bir nəfər hamı üçündür. Ay, malqara qalqaqlıdır ha.